Rusiyanın paytaxtı Moskvada Federal Təhlükəsizlik Xidməti, Hökumət Evi, Federasiya Şurası, Dövlət Duması və Prezident Administrasiyası binaları kompleksində dövlət çevrilişi və terrorun qarşısını almağa hesablanan təlim keçirir. Məlumatı Federal Təhlükəsizlik Xidmətinin mətbuat xidməti yayıb. Bu məqsədlə həmin ərazilərə zirehli döyüş texnikası yeridilib. Təlim zamanı terror təhlükələrinin qarşısının alınması, yanğınların söndürülməsi, təcili tibbi yardımın göstərilməsi, qanun pozucularının tutulması məşq ediləcək.